Gördüğünüz gibi adı da Geydanlı. Burada heykeli de gördüğünüz gibi dostlar. Hal-hazırda parkta, böyle bir güzel parkta. Düz 28 may metrosun yanında yerleşir. Gördüğünüz gibi 28 may kalabalığı. Siz bura deməli 2 nömrə avtobusdan gələ bilərsiniz. Bakubus avtobuslarda. Metro ilə gələ bilərsiniz. Deməli metro 28 may metrosu da yaxındadır. Rahat gəlib düşüb ayağına gələ bilərsiniz. Çox uzaq deyil. Gördüyünüz kimi belə bir böyük bir parkdır. Çox deyim sizə lap belə uzundadır. Normal bir parkdır gördüyünüz kimi. Burada qeyd olunub Sənan Vurğun haqqında məlumatlardır. Burada Kiril əlifbasında yazılıb aslında. Əvvəllər bildiyiniz kimi Kiril əlifbasında yazılırdı bütün yazılar. Ona görə heykəl köhnə heykəl olduğuna görə əvvəl necə yazılıb şeylə də qalıb, yəni yazını çevirmirlər Latin əlifbasına. Gördüyünüz kimi dostlar, bu elə bir parkdır, ağac dökülmüş. Burada da fontandır. Fontanları axşam yandırırlar açığı. Mən də elə vaxtı gəlmişəm ki, sönüydü. Siz axşam yandıranda daha gözəl olur dostlar. Burada arxa tərəfi də heykəlin gördüyünüz kimi. Güllərdir. Axşam indi fontan yanında daha gözəl görünür. Bir gün də vaxt eləyənəm, fontan yanan vaxtı gələrəm. Çünki çatdırmaq olmur. Mən çalışıram, bütün parkları çəkeyim, sizə göstərim. Saat 5 üçün, 6 üçün artıq fontanları yanır, yandırırlar. Yanıq vəziyyətdə olur. Bu ağaclıqlar da yaşıllıqdır. Yaşıllığın bir üstünlüyü var ki, bu parklara rəng qatır. Biz indi botanik bağdırırıq. Mən inşallah vaxtım olsa, bir dənə də park var. Mütləq onu çəkməliyəm, çox gözəl bir parkdır. Parkın adı Botanik Parkıdır. Azərbaycanın ən böyük, Bakının ən böyük botanik bağıdır. Mən orada gedib çəkiliş yaparacağım, orada videoyla çəkəcəm. İndi çalışdım gələr ilə yaxınlığında nə parklar varsa onu çəkeyim. Gördüyünüz kimi. Çox böyük bir parkdır dostlar. Normal bir parkdır. Rahat gəlib insan oturub istirahat edə bilər. Düz 28 may metrosunun yanında yerləşir. Qabağda bir dənə də bina var. Bilmirəm, dəmir yol. Vağzala aid binadır. Əvvəl qeyd olunub orada. Üzü o biri tərəfə gedim, oranı da çəkin. Mən bir gün çalışacağım, Axşəhəri də çəkim, görsədim sizə. Deməli, Axşəhər, bildiğiniz kimi, Bakı, ən gözəl yerlərindən biridir. Hava çox yaxşıdır bir gün, üzü küləklidir biraz. Amma ki, yaxşı hava var. Pulsuz Wi-Fi var dostlar. Biz parklara gələndə mən çox şey fikir verirəm ki, pulsuz Wi-Fi var, qeyd eləyiblər orada. Qoşula bilərsiniz, istəsəz pulsuzdur. Deməli, nömrəvizi qeyd eləyirsiniz. Wi-Fi açırsınız, orada yazılır pulsuz. Nömrəvizi qeyd eləyirsiniz, artıq telefon nömrənizi 2 saat ya 3 saat deməli istifadə eləmək eləyə bilərsiniz, yəni Wi-Fi-dan, internetdən. Gördüyünüz kimi belə bir ağaclardır, yaşıllıqdır. Sosda mən bildiyimə görə bu parkı sizə çəkdim, görsətdim.
Düzdür, böyük bir park deyil. Aslında istəyirəm, çalışıram böyük parklar çəkeyim. İndi botanik parka gedəcəm. Ən böyük park oradır. Bildiyimə görə xoşunuza gəldi bu video. Yəni baxdınız, məlumat aldınız park haqqında. Yəni istəsəz vaxtınız olanda gəlin. Mən sizə məlumat verdim. Necə gəlmək olar? Oldu. Çox sağ olun dostlar. Kanalıma abunə olun, dəstək verin. Həmişə videolarıma baxın. Yeni videolarıma haqqında məlumat alan kimi açın, baxın. Sağ olun.